Bugün Nur'la görüştüğümüz, kısa söz Leyla'sına görüştüğümüz Yasular bir adamın Yasular Birliği'nin Şimal Gerd bölmesinin sədri, Ermanis rəhbəri, bütün rəhbərini, bütün yadırlar adından təbrik edir ona yeni yaradılır uğurlar arzuluyor. Uzun illər Ermanis müəllim, sizi tanıdığımız üçün, rayonumuz üçün qüsursuz və təmənnasız yüksək səviyyədə xidmət göstərməsi üçün bir daha Ermanis müəllim sizə öz adından və bütün Zaqafalanın yazarları adından, şairlər adından mən də bir daha sizi təbrik edirəm. Sizə öz adından, bütün yazarlar adından təşəkkür edir və səmərəli fəaliyyətinizdə rəqiblər adına sizi təbrik edirəm. Yığılsın müsaatın, toy sənin olsun. Bir dəniz nağlının sahil bağında seyrinə dalmışam, ay Ermənistan, belə bir məclis qucağında. Sizli bu dünyanın, ay mənim dostlarım, bu qoş çağında yığılsın müsaatınız, toy sizin olsun. Məclislər qurulsun, qoy sizin olsun. 10 dəqiqə mesaj söhbətimiz oldu. O gün mən həqiqətən çox sevindim. Çünki tanıdı, Zaqafalada belə bir şey yox idi. Həmişə olub. Aybəniz xanımı da mən təbrik edirəm. Çünki mədəniyyət evimiz bizim elə bil ki, ölüydü. Həqiqətən. Bax, belə tədbirlər çox olmalını arzulayıram. Və bir də burada mən Gülnigar xanıma da təşəkkür eləmək istəyirəm. Çünki mənim kitabım çıxanda böyük bir tədbir keçirdi Gülnigar xanım. Kitabxananın qabağında, bağda. Bir 10 nəfər də mənim yazar dostlarım, jurnalistlər Bakıdan gəlmişdilər. Çox gözəl oldu, çox gözəl. Bəyəndim. Ki, Almanız mənim. O qədər bəyəndim sizin bu fikirlərinizi, tədbirinizi. Çox bəyəndim. Bu şey lazımdır bizlərə. O sandıq söhbəti elədi İza. Həqiqətən də yazırsan orada qalır. İndi mən son vaxtlar qələmə aldıqlarımı birini ora atmışam, birini bura atmışam. Dedim, kimə lazım deyil, kimə lazım. Düzdür, mənim 5 kitabım ışığıcı görüb, onların birisi bu mənim ilk kitabımdır. Sadəcə kitabdır. Məndə var. Amma 2 ilə yazdım mən bunu. Həm hər şəhidə, mən istəyirdim bütün rayon şəhidlərinə yazım. O Əzizə xanım, rəfiqəm dedi ki, qız dedi, Nasılkada dedi, sən xəstəxanaya mı getirmək istəyirsən? Orada bizim Abdurrahmanov, Kamranın, Fərmanın yazısına çatanda mən qələmi yerə qoydum. Gedib bağda yazırdım. Şakir müəllim görüb mənim bağım, orada mənim evim var Qudmani. Yəni, yazmaq, yaratmaq üçün də yaxşıdır ora. Təbrik edirəm, Almanız müəllim. Çox şeylər gözləyirik, ömür saqalsan. Hamımızı kömək edəcəyik, əl ələ verib çox işlər görəcəyik. Bu çox danışmamda hoş gəldim. Sağ olun, əl ələmişim. Sadəcə olaraq, ilk öncə belə deyəkdir ki, bugün Zaqafalada ədəbi mühitin bayramıdır deyəkdir. Bu gün bir tarixə düşdür. Mən belə hesab edirəm. Şübhəsiz, mən ilk öncədən bir daha bu bayram günündə Ədəbi Mühitin bayram günündə hər kəsi salamlayıram, ürəkdən salamlayıram. O ədəbi günlərinizin daha geniş, daha uğurlu olmasını arzulayıram. Şübhəsiz burada dəfələrlə çəkdilər Gülnigar xanımın adını. Doğrudan da o çəkiləsi artdı, qəlblərə yazılası artdı. Sizki dostum Şəmrə vermək istəyirəm. Buyurun. Qoy qalan sözüm o desin. Buyurun, bir daha hamıya uğurlar arzulayıram. Can sağlığı, uğurlar, xoş günlər, sizin də olsun. Çox gözəl çıxış elədi yoldaşlar. Mən sizə uzun ömür can sağlığı arzulayıram. Daha fərz edirəm ki, sonradan kimisə sözünü deyə bilər. Mən də bir-iki şeir deyim ki, biraz danışıq tempi dəyişsin. Əminəm ki, hamının xoşuna gələcək. İnşallah. İlk növbədə mənim nəvəm 2-ci Qarabağ müharibəsinə 50-dir. İşləməkdir, yaramır. 5 dəfə əməliyyat olunubdur, pensiyacıdır.
Özüm de birinci Qarabağ müharibəsinin iştirakçısı olmuşam. İkinci Qarabağ müharibəsi gedən dövrdə təxminən 15-20 şeir yazmışdım. Onun bir neçəsini sizə tərcümə etmək istəyirəm. Ordumuz haq yox, birinci şeirim yazılıbdır oktyabrın 4-ü. 2020 oktyabrın 4-ü müharibə başlayıb bir həftə sonra. Ordumuz haq yolundan keçməyəcək yan bu günü. Düşməni məhv eləyir Azərbaycan bu günü. Erməni gördü zəif Azərilər ölkəsini zəbd etdi 93-də tam Qarabağ bölgəsini. Eşidən olmadı heç xalqımızın haq səsini. Yetişdi zərbə üçün çox münasib an bu günü. Düşməni məhv eləyir Azərbaycan bu günü. Qonşumuz hey çalışır bölgədə dallallıq edə. Ruslara arxalanıb bölgədə naxallıq edə. Erməni kimdir axı bizlə bölgədə çaqqallıq edər, çıxıbdır qarşısına şiir ilə aslan bu günü, düşməni məhv eləyir Azərbaycan bu günü. Səq tam inanır rəhbərinə, sevir həm qibdə edir, həm də yanır rəhbərinə. Ölkədə hər bir adam arxalanır rəhbərinə, söyləyir məd sözünü ali komandan bu günü, düşməni məhv eləyir Azərbaycan bu günü. Yaşıl don giyəndə dağlar dərələr, siz də qonaq gəlin bizə ay illər. Süfrə açsın sizə bizim gözəllər, qonaqlı qaralı ol Zaqatala. Dağlar diyarıdır bir Zaqatala. Deyirəm ki, muxaqlı Ramazan sazını çalsın, Mustafa Cəmal da şeirini yazsın, Dəmirçioğlu sənə dastan yaratsın, dostların qəlbinə yol Zaqatala. Dağlar diyarıdır Ramiz müəllim bir Zaqatala. Sizə uğurlar arzulayıram. Çox xoş oldu bizim üçün həqiqətən. Zülöxə xanım vurğuladı ki, mən gələrimi yerə qoymuşdum, yenidən əlimə götürdüm. Elə o hissi mən də yaşadım sözünüzü. İnsan bitkidə həvəsdən düşür, maraqdan düşür. Amma insana dəyər verilərdə, o dəyərini anlayanda yenidən ilham pərdələri gəlir. Nəyisə yaratmaq, yenidən nəyisə yazmaq istəyirsən. Ona görə bizim üçün çox xoş oldu ki, siz nə yaxşı təyin oldunuz və bizləri bir araya topladınız. Biz yenidən özümüzü hiss edərik. Həqiqətən hiss elədik, özümüzün daha doğrusu kim olduğunu hiss elədik. Yaradıcılar elə bir qüvvədir ki, onlara dəyər verəndə özlərini tanıyırlar və sevirlər. Mən sevgisiz şairlər yaşaya bilməz. Şairin qədrini bilməsə dəyi, illəri millətə verməyə dəyilməz. Yəni, qədr bilməyəndə biz elə bir ki, ruhdan düşürük. Mübariz tək cəsarətli polat kimi əyilməzik, bozmur kimi ürəkliyik, aslan kimi yenilməzik. Biz ki düşmən qarşısında heç bir zaman əyilmədik, əyilməzsən, yenilməzsən, ölünməzsən Azərbaycan. Neçə igid can veribdir azadlığın yollarında, hər şəhidin qan izi var dağlarında, daşlarında, azadlığın al rəmzi var ayrıqlıqlı bayrağında. Biz ölərik, yetər ki, sən azadır, azər var. Deyir ki, qardaşını tərif eləmə, əgər o yaxşı qardaşsa sənə əmənasıdır. Dostluğu da tərif eləmə, yaxşı dost əmənası sərməsində. Ömür yoldaşını tərif eləmə ki, onu cavan vaxt ikiyə dəyərsən. Ömür yoldaşını qocalanda tərif eləyərsən, o qocalanda alınacaq. Amma sən tərif eləməyə istədiyin adam varsa, sən öz müəllimini çünki müəllim həyatda qazancı, elə bu şagirdlərin onu tərif etməsi. Ən böyük qazancı olur. Evet. Eyni zamanda mən bu sözü şairlərə aid edirəm. Şairlərin də ən böyük qazancı onlara yetirilən diqqətdir. Onları hansısa tədbirə çağırmaqdır. Bu tədbiri hazırlayan kimin burada əməyi keçirsə, hər gəsə çox sağ olsun. Sizi təbrik edirəm bütün Azərbaycan ana yurdum, mənim doğma diyarım. Xoşbəxtdir ki, mən sənin boyunda doğmuşam. Azərbaycan günlü babam mənim fəsli baharım, bir müsəllə əsgər kimi çəkimi tutmuşam. Zirvələrdə dalvanı, əndə düşək bayrağın, günlər günlər güzəlləşir sənin üstün durmağın, yad əllərdə qalmayacaq, gecə qaş torpağın, parçalama sərhədləri mütləq törəşir. Vətən olduğu sürdürəcək. Azərbaycan, anam mənim baş verəmində. Azərbaycan, dünyam mənim, sevdim mənim qəlbində.
şeyi okumak istiyorum. Nezan Sal'ın tarihini garibe gerdişine atan Hitler bu yalan savaşında. Ben ne de fethet sayıp atamdan ve verenler atan Hitler bu yalan savaşında. Tarihin diktasından insan bir haber olur. Atam veteran imiş, hele hemen doğulmamış. Neden veteran oldu, hele hemen kocalmış. Atam bir kere doğdu, neden kocalmış. Ben hayretten daha mıydı falan diyorum. Ben çok şey adam ki bugün böyle bir gruba, böyle bir meclise üzü oldum. Ve ben bunu çok gözledim. Düzdü, aslında ben özüm değil de özüm burada kıtağıma yazık. Gelip sıva bir kendimde yaşıyorum. İki gün bundan haber Abdurrahman Malim Mektebin direktörü zen geldi ki sizinle görüşümüz olacak diye. Ben de daha bugün bu devletimde Sadr Sıfırma Hükümet Patiyle tebrik ediyorum. Güneyka kalan geçin. Uleka yaraşık başın. Tafavuk geçin geçin. Dünya, cebin dünya. Her karına mihman eke, yığını kokse kanar keke, ömür hağa, aykan, deşe, dünye, mücebin dünye. Boş nana hele gırgın, suvulin, yer tablı zırgın, rıdmisin, sağın gırgın, dünye, mücebin dünye. Dünye, sakalan deşin, kasvalı deşi öyle yaşın, las, ekran alı, çat deşin, dünye, mücebin dünye. Ülkenin devletin ilan edilmesinde, yöneldirmesinde edebiyatı son birine istifade edin. Onun hürmetlerimiz bu tarihinde yazan bir durumu var. Çünkü hamuz kitap edilmiştik. Bugünkü bizim en malzemelerinin faaliyetini de hemen edelim ki o işlerin devamı kendilerini de. Züleyha Hanım dedi ki, Elmaz Mermi hikayeyim. Ben Elmaz Mermi'ni çok iyi biliyorum. Ve o gözden yüklerden hayata geçenler sonra bana yapacak. Çünkü ben bu sahada çok kesir görmüşüm Mermi'ni. Burada çok sağ olun ki, ben zahmetimi getirmek için ben sana gelirdik. Ben dilerim ki, Ravun bir nefesinin edebiyat kitabı dersi olmamdan çok sevinirdim. Mənə gətirib onu təqdim edəndə, mən onun təqdimatını keçirməyi özümə qoydum dedim. Çünki kitabxana fəaliyyətinin funksiyası hesab edirdim onu. Və bu gün də bu tədbirin dərsəyə gəlməsində, Əlmaz müəllimin belə bir operativ şəkildə bu tədbiri təşkil edəməsində mən bu fəaliyyətini az zəhmət olmadım. Çünki mən tam onun zırh telefonuna çıxdılar və Əlmaz müəllimə onları verdim. Əlmaz müəllim çox gözəl operativ şəkildə bu tədbiri keçirdi. Sağ olun Əlmaz müəllim, təşəkkür edirəm. Mənim sizə ən böyük sağ olun, mənim gözlədiklərim anlamdan sonra. Mənim sizə onlara arzulayan, elə bil ki, biz gözümüzü sizə dikmişik. Çox istəyərdik, gözləndilərimiz həyətə geçsin. Ay, mən sana da təşəkkür edirəm. Sənsizlik şey. Sənsizliyin soyuqdur. Dağların buzu qədər. Vüsal şubudağa göyün ulduzu qədər. Axı, hardan biləydim sevincimiz bir almış. İndi duyuq düşmüşəm. Sənsizlik əyəlmiş. Mən sizə bir dənə vətənpərvər şiirimi oxuyum. Vətən eşqi qəlbimdə, vətən yükü çiynimdə, şəhid kəfəni əynimdə tanın bizi adünyanı. Müstəqil dövlətim var, üçrəyli bayrağım var, yenilməyən ordum var, tanı bizə dünya. Dünya arenasında Azərbaycan adım var, odlar yurdum, şanım var, tanı bizə dünya. Heydər Əliyev kimi əbədi liderim var, Nizamim, Füzulim, Məmməd Araz nəfəsim, Zəlimxan Yaqub təbim, tar kamanım, sazım var, tanı bizə dünya. İlham Əliyev kimi layiqli rəhbərim var, uca, məğrur, yenilməz, ali baş komandanım var, tanı bizi, a dünya. Vətənin dar günündə düşmənə hərbə qalxan, igid şəhidlərim var, azadım, aydınım,
zəfərim var. Milli qəhrəmanların natiqim, faiqim var. Tanı bizi, a dünya. Tanı bizi, a dünya. Azərbaycanda Qərbi Azərbaycan icması yaranıbdır. Və 1948-53 illərdə bizim valiyyət dayımız Valiyyət Həsənov, hamının tanıdığı bizim aşığımız, yazarımız, gözəl söz ustadımız, bir neçə kitabın müəllifi, o insanın mənim və bəlkə də hamımızın tanıdığı hörmətimiz var idi. O da rəhmətə gedib, onu bugün anlamaq mümkün deyil. Ona da Allah rəhmət eləsin, qalınlarına can sağlığı və sizi bu bizim mədəniyyət mərkəzi haqqında söylədiyiniz xoş sözlərə görə hamıza təşəkkür edirik və Əlmaniz müəllimin işində də daim uğurlar, əbədi mühitin həqiqətən bu şimal qərb bölgəsində yarandığı bu ədəbi mühit üçün yaradılan şəraitə görə Əlmaniz müəllim sizə təşəkkür edirik. Sağ olun.